Bugün Quba ərazisində ölkə başçısının sərəncamı və tapşırıqları ilə 44 kilometr uzunluğunda Quba Qonaqkənd yolunun yenidən bərpası işləri və təmir işləri yerinə yetirilir. Artıq 22 kilometr hissəsində 4 körpü, 20-yə yaxın su ötürücü qurğular tikilmiş, istifadəyə verilmiş, yol yatağı 38 kilometr hissəsində tam bərpa olunmuş, onun 20 kilometr hissəsinə asfalt beton örtüyü ilə çəkilmişdir. Artıq işlərin demək olar ki, 65-70% bu il, ilin sonuna qədər təhvil veriləcək və yerdə qalan hissəsi mərhələli şəkildə ölkə başçısının sərəncamına uyğun olaraq 2020-ci ilin birinci 6 ay dövründə tam o 44 kilometr yol çəkiləcək və xalqın istifadəsinə veriləcək.